Selamun aleyküm. Herkese selamlıyorum. Yüreğimden gelen sözleri demek istedim ki, hakikaten de biz küçük yaş, biz deyəndə, yani şahsen ben küçük yaşlarımdan Allah'a bağlı olan adamım ve necə deyirlər, İmam Hüseyin, Hüseyinimizi aşıqıyam, mən uşaqlıqdan yəni ki, tək mən anadan olub bunu görməmişəm, necə deyərlər, sözün yaxşı mənasında nəsildən nəsilə, yəni biz böyüklərimizdən bunu görmüşük ki, Allaha necə bağlı olmağı, Allahı sevməyi, namaz qılmağı, həmçinin də şükürlər olsun ki, bu paydan bizə də nəsib olub, Allah bizim imamımızı kamil eləsin və ağlımızı başımızdan almasın və İmam Hüseyin deyiləndə həqiqətən də biz o qədər səfərlərdə oluruq yarış barəsində və öz dualarımızı Allah'a şükür edirik və hər zaman İmam Hüseyin'in adını çəkirik qəlbimizdə və yaxud səslə, çünki əvvəllər bizə səslə icazə vermirdilər, amma buna baxmayaraq biz hər zaman yarışlarda İmam Hüseyin'in adını çəkirdik və Allah'a bağlı olurduq və döyüşə belə çıxırdıq. Allah'dan həmişə qələbə bizimlə olsun, biz İmam Hüseyin aşıqıyıq və düşünürəm ki, bu bizim son nəfəsimizə qədər belə olacaq. Allah hamımıza gözəl həyat versin və inşallah imamımızı kamil etsin. Çox sağ olun.